Bu yeməyi satırıq 5 manatdan. Nə danışırsan? Onun elə bir dənəsi 10 manatdır. Hər razımız başladı. Bu gün sizin üçün 3 bacı və çiyələk piroqa hazırlayacağam. Eləmə. Mən özüm eləyirəm. Dəymə. Açma. Yox, çək, belə baxan mənə. Bir dəqiqə dayan. Sən mənə mane olma. Sən gedərsən özünə verilmiş fikirləşir. Məni zəhmət olmasa burada tək qoy. Siz də aparın verilmişi. Fərid mənə hər şey qaydasındadır. Baho. Siz saxlayın verilmişi. Gerək baxa görək də hər şey qaydasındadır ya yox. Elə indi Ayurbedə. Ema xanım. Ay bəli. Mən buradayam. Abla gəl də. Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura və Kristalex Qab Yuyan Maye. Hər vaxtınız xeyir olsun hörmətli tamaşaçılar. Ayurbedə mənim süfrəm başladı. Ema xanım, bu yaz günündə bu mənim süfrəmdə yeni önlüyülə qarşınızdadır. Ema xanım necəsiz? Öpəcəm sizi. O heç bu onsuz bir şey, onsuz veriliş tə yaxşıdır hə. Çox sağ olun Ema xanım. Stop elə təsən sağ ol. Necəsiz? Halınız, əhvalınız? Şükür. Yaz fəraqətə görürəm sizdə. Tərpənə bilirəm böyük şeydir. Çıxmışam, çəkilişə gəlirəm və məhəllənin xanımları soruşur ki, nə məcburdur sən bax bu vəziyyətdə çəkilişə gedirsən. Deyirəm, bəs bazar günü sizə nə görsədək? Bəli. Bəs Fərid onda nə işlə məşğul olsun? Bəs Fərid kimə qulp qoysun? Kəsən əfəyə sarı-sarı, qəşəng idi anasını. Ay səni, ay səni, oturub baxırdım. Prost istəmədim səni narahat eləyəm. Nə yaxşı ki, dostlar, bizə baxırsınız, bizi izləyirsiniz. Bəli. İllərdir eyni reytingi biz qoruyuruq. Sevə-sevə hər həftə oturursunuz ekran qarşısında mənim süfrəmi gözləyirsiniz. Və biz də bu mövsümə uyğun Bibər, pomidor, badımcan dolması hazırlayacaq sizin üçün. Həmişə mən o üç bacı edirəm, Ema xanım ağzımın üstündən vurur. Azərbaycan milli mətbəxində elə atda xorey yoxdur. Bəli, bacı kim istəyir məndən inciyir, inciməsin və hər bir xorəyin, necə ki sənin adın Fəriddir, mən sənə Fedya deyə bilmərəm ki. Deyə bilirlər, deyə bilərsiniz mənə. Yox, mən deyə bilirəm, niyə sən Fəridsən də? Mən dostum, mən Fedya deyir. Mənim əzlərim. Bugün əsil don... Siz salamlaşmamışsınız. Ema xanım, Allah ananıza rəhmət eləsin. Ema xanım, halvasını gətirib. Allah cəm öləmə rəhmət eləsin. Çox sağ olun. Nesi ildir rəhmətə gedib? 12 ildir. 12 ildir, Allah rəhmət eləsin. Halva həmişəki kimi çox gözəldir. Allah qəbul etsin, yumuş olsun. Şatlıqlarda yeyək, indi şatlıqlarda yeyilmir. Problem yoxdur. Yəni, mən həmişə... Adi günlərdə yeyək halvanı. Problem yoxdur. Nə var ki... Uzaq eləsin Allah bizim. Yağdır, undur, şəkərdir. Halal xoşun, Allah qəbul eləsin. Mənim əzizlərim, dəyərli tamaşaçılarımız, mənim süfrəmin tamaşaçıları, sizi xoş gəlmişsiniz o gözəl ekran qarşısına. Mən sizi təbii ki, hamınızı öpürəm. Mən sizi bağrıma basıram. Nə yaxşı ki, varsınız. Və bugün bu gözəl bir gündə, deməli, bilirsiniz ki, indi artıq çiyələk mövsümüdür. Siz üçün gözəl sayda bir çiyələk piroqu hazırlayacaq, hazırlayacam, yəni mən və deməli, badımcan, bibər, pomidor dolması. Həqiqətən də, mən buradan bir balaca demagoqluq eləyim, yəni niyə eləyirəm, ona görə ki, bizim indi məqsədimiz nədir? Əlimizə silah götürmürük, əlimizə tüfəng götürmürük və biz Azərbaycan xanımların bir Azərbaycanlı olaraq xahiş eləyirəm artıq dərəcədə, həqiqətən də bizim bilirsiniz ki, gözəl bir insanımız var, Tahir Əmir Arslanov adında. Hətta o kitabda bu dolmalar yazılmayıb üç bacı dolması. Bunlara adətən zəhmət olmasa. Bacı burada kitab var. Bəli, bəli, bəli. Yəni bu xorək tərəvəz dolmasıdır, zəhmət olmasa açırıq. Azıcıq kitab açıram sən üçün. Heyvat olmasın. Bizə lazımdır badımcan, pomidor, bibər. Yəni, bunlar bu adından getmirlər. Köşk olmaq. Və əyən biz... Badımcan, pomidor, bibər dolması. Bir də göstərəm. Göstər. Amma, biz çoxlu ölkələrə gedirik. Bizim ölkəmizə çoxlu adamlar gəlir. Və belə bir xori yoxdur. Üç bacı xori yoxdur. Yəni, gilas dolması, Ema xanım. O heç, yəni... Necə olur da o qürəyim?
İndi sən icazə ver, mən bir sözümü axıra. Sən mənə mane olma. Sən mənə mane olsan, sən rəhbərin yanında məsələni qaldıracam. Sən gedərsən özünə veriliş fikirləş. Məni zəhmət olmasa burada tək qoy. Bu tərəfə keçmə. Burası mənsiz, sənsiz məsələ odur ki, bir də üzr istəyirəm. Burada badımcan dolması da ayrıdır. Hamısı ayrı. Badımcan dolmanın növbə-növ çeşidləri var. Quzu qarnı dolması. Amma üç bacı dolması söhbəti yoxdur və yenə deyirəm ki, bizim borcumuzdur, müqəddəs borcumuzdur ki, Azərbaycan milli mətbəxinə aid xoreyi bişirəndə onu öz adı ilə deyək. Yəni, üç bacı nədir? Badımcan, biber, pomidor dolması. Və biz keçid alaq nəyə? Sən zəhmət olmasa, mənə belə kömək eləyəcəksən. Blenderdən quyruqla soğanı keçirdik. Problem yox. Deməli, biz bugün 8-8 götürdük tərəvəzləri və bu boyda tərəvəz üçün 1 kilo ətdir, 200 qram quyruqdur, 3 dənə soğandır, 2 dəstə reyhan, duz istiyod işin prosesində. Və mən birinci neynirəm? Mən birinci, deməli, badımcanı raxlayım. Siz bilirsiniz ki, mən badımcanı... Qızardı bilirsiniz. Bəli, amma ondan irəli mən neynəyəcəm? Onu bir bağlaca, yumuşaldacaq. Belə belə eləyəcəksiniz, içini çıxar. Bəli, bəli. Və sən bunu eləməmişsən qabaq, bir dənə də sənə əziyyət verəcəm, sobamızı yandır. Zəhmət olmasa. Soba çəkisçuna? Bəli. Bunu sobada da pişirmək olar, yoxsa üç bacını, yoxsa... Həri. Niyə olmur ki? Qəşək yığırsan qaba. Yəni ki, soba üçün olan qaba. Şüşə qaba. Hə, daha da yaxşı. O xoreyi orada əzilmir. Diri qalır. Məsəl üçün, xanımlarımızın çoxsunda pomidor diri qalmır. Əzilir də pomidor. Əvvəla, məsələn, bugün bazarıq çox gözəl olunubdur. Görəsən, kimi? Pomidorlar kimi eləyəcək ki? Xatirə xanım. Görsünüz. Qəşəkdir. Sadəcə olaraq, badımcanın mövsümü deyil, ona görə görsün ki, mən unmuyuram əllərimi. Siz ağırlıq qaldırma üzrə yarışlara çox gedib, Emma xanım. Nə tərəkdir, papırsanı? Orada da eləyirlər. Deməli, yəni ki, təbii məsələdir ki, mövsüm hələ tezdir. Badımcanlarımız bir bağlaca boyda uzundur, problem deyil. Amma qəşək, nazik, cavan bir badımcandır. Və biz neynirik? Mən sənə bugün çox əziyyət verəcəm. Qurbandır, problem yox, işləyə bilərik. Mən deməli, o badımcanları ver mənə, zəhmət olmasa. Və biz keçid alırıq işimizə. Yanmur. Yəndəm. Niyə yanmurdur? Məsələ olmuşdur ya. Bir əksanla baxaq. Vaxt gedirik. Sonra deyəcəksən ki, Elmira xanım. Qurban olun. Veriliş qutarı. Qurbanın boyun olsun. Anəşə var ya burada. Anəyin başıma səs düşür. Yox, bir də qulağınız olun. Niyə elə olsun, deyənməsin. Zaten belimi, əyğımı təpədə. Sinirlərim o yaxdır. Bıçaqla göstər ya. Gələ. Özümü cəmatın gözündə salmada. Yox, o mən ilk dəfə gördüm də maraqlıdır. Niyə deyənməsin o? Deyənmir də, yəqin ki, altı yumrudur ona görə. Əsəbləriniz nəyə yatmır? Oyaqdır. Dəy, nə biləyim, keyfi elə istəyir. Bu qoyruq çox deyil, Emma xana? Yox, çox deyil, heç nə çox deyil. Mənim əzlərim, mən deməli, badımcanı yarı bölməmiş qabaq, bax bu cür nə? Ovuram. Mən badımcanın içini çıxartmıram və burada mənim öz üsulum var, hazırlama üsulu. Bunu mən rəhmətli qaynanamda görmüşəm və mən deməli, qaynanamda görmüşəm ki, qaynanam balaca xırda badımcan götürmürdü və yaxşı eləyirdi. Baxın, əlaçı. Nə qəşəng elədi? İndi zəhmət olmasa. İndi sən hələlik, Diyan, təşəkkür eləyirəm. Bağışda soğan səni incitdi bir əz. Yoxdur, mən bilirdim mənim ona görə. İncitmək istəyir üzmə. Mənim əzlərim, badımcanı əzdim. Buradan mən belə kəsi eləyirəm. Və biz bunu nə üçün eləyirik? Bunun bir ikinci püf nöqtəsi də var.
Yani indiki badımcanlar tumsuzdur. Ama yayda artık badımcanlar tumlu olur. Mən əlcəyə çıxartmaq istəyirəm. Yani bir iş yoxdur, yani qara iş. Bəlkə bu işləri qarışdırmayın. Burada qara iş yoxdur. Burada yani bütün işlerimiz qırmızıdır. Yo, əlcəyə qaradadır, ona göre bu işin adını qara iş koymuş. Ve mən indi bir qaba su doldururum. Gel, mən eləyirəm onu, siz eləm. Verin. Hə, birden su doldur, mən izləyicilərimizə... Hansı temperaturda su, orta? Adi, fərqi yoxdur, soyuq su. Mən indi bizim tamaşaçılara görsədim ki, o badımcanı masanın üstündə əzmək ne üçün lazımdır? Deməli, biz indi, baxın görün, artıq burada tumlar var. Ama xanımların çoxusu badımcanın için ovub çıxardılar. Ehtiyac yoxdur. Mən deməli indi, ay çox sağ ol, quzu kəsərəm sənə. Və baxın görün, bunun məqsədi şəkildə, məsələ budur. Həm biraz acısı çıxır və içində nə qədər tum var. Mən ən sevdiyim tərəvəz badımcanlıyım, xanım. Çox qəşəkdir. Badımcan çox qəşəng, sarımsaqla yaxşı ünsiyyətə girən. Maalesef ki, mənim səhətimdə olan problemlə mənə badımcan çox yemək olmaz. Hə, və mən o qədər Allahına... Mən o qədər çox yemirəm, yəni... Amma yemək lazımdır, bu çox xeyirlidir. Prosta sadəcə olaraq... Qiyməti də ucuz. Baxın, görün, əziz tamaşaçılar. Yəni, mən sizə elə-belədən bir şey görsətmirəm, həqiqətən də. Mənə çox xoşdur ki, hamı mənim məsləhətimlə istifadə edir, razı qalır. Bu da indi Allah mənim qaynanama rəhmət eləsin. Və mən çox sevinirəm ki, mənim o cürünə bir gözəl qaynanamın bir məsləhəti, bu növbəti məsləhətidir, çox məsləhətindən istifadə edirəm. Bax, bunun birində mən yuyuram, baxın görün, tum, tumlar, nə qədər tum çıxır. Yəni, artıq bu dolma bişəndən sonra bunun içində tum olmayacaq, mənim əzlərim. İnşallah qismət olar, ölməsəm, sağ qalsam. Allah sağlıq eləsin, YouTube'a da çəkəcəm. Şükür İnşallah. Allaha, xürəyimin ikincisini paylaşım elədim YouTube'a. Hansı xürəyim? Yarpaq dolması, çox şükür. Mən hər xürəyi paylaşanda sevinirəm ki, imkan verdi mənə qurban olduğum. Yəni biz neynirik? Biz yemək bloggerləri, mətbəx səhifələri bir fikir olaraq, yəni deyirik ki, belə, mən belə eləyirəm. Yəni, demirəm ki, belə elə söz yaxşıdır. Qaldı ki, bu yarpaq dolmanın susuz bişməyinə, əziz tamaşaçılar, bir halda ki, ətin özünün də canında suyu var, soğanın canında suyu var, mən göğərtini də çəkirəm. Mən niyə göğərtini çəkirəm ki, yarpaq dolması sap-sarı olsun və onların hamısı yuyulmuş düyünün az da olsa canında suyu qalır. Və onları hamısını qarışdırandan sonra, Elmirə xanım, niyə kərəyağ qatırsınız? Bəli, orada niyə qatırsınız kərəyağ? Kərəyağı ona görə qatıram ki, yox, bu yarpaq dolmasında. Orada zaten mal ətidir, düzdür. Mal əti de o qədər yağlı. Sizdə də sulanmır o zaman. Sulanmır. Elmirə xanım, 5 dəqiqə aparın belə şey. Burada salafan var, yağış yağır, maşın zərifkadadır. Bir dənə verin, mən gedeyim bura. Siz də aparın belə şey. Yəni tamam eləyəcəksiniz. Mən 2 dəqiqə gəlirəm. Və mən indi bunu süzəcəm. Və siz görəcəksiniz ki, nə qədər burada tum qalıb. Baxın, görün, bax, bu qədər bizim badımcanlardan tum çıxdı. Bizim badımcanlar oldu tərtəmiz. Yəni, bunun içində artıq heç nə yoxdur. Və mən bunları indi bir dəfə də təmiz krantın altında yaxalayım və işimizi davam eləyək. Badımcanı yudum və mən əti boşaldıram tavaya, yəni vaxtımı itirmədən. Çəkilmiş soğanla quyruq. Və mən əti hazır eləyirəm. Bizə lazımdır ki, ət də soysun. Mən indi badımcanları da qızardacağım. Və mən neynirəm? Mən keçid alıram yenə badımcanın yanına. Mən badımcanı
xudmani bir balaca duzluyorum ortasın. Bakın görün, mən badımcanı için təmizləmədim, sadəcə ovdum, yudum və buna baxın, hər bir şey yerindədir. Bir an sükutu çöktü bura, olsa bilinir ki, dəcəlim yoxdur. Bak belə. Zaten etinde duzu vurulacak. Bu benim üsulumdur. İndi badımcanı biz yağda kızardan da uca artık çok qəşəy olacak, tamlı. Bu da hazır. İndi ben bir dənə eti yola vereyim. Piroğumuz çok hazan piroğdur, sade piroğdur ama dadlıdır. Mövsümə aid olan bir piroğdur, çiyələk piroğu. Biz irəliki verilişlərdə keçən il qəşəy çiyələk tortu hazırlamışdıq mənim süfrəmdə. Çiyələklə çox bir bişmiş hazırlamaq olar. Və bu razgun alana qədər, loru dilində desək, mən deməli yağı töküm, yavaş-yavaş badımcanları qızardım. Belə bir məsələ var, həmişə izləyicilərə maraqlı gəlir ki, niyə kərə yağında qızartmırsınız? Mənim əzizlərim, siz yəqin ki, təcrübəsi olan xanımlar bilirlər ki, qazanın altın alovu çox olanda kərə yağ ona dözmür, yəni kərə yağ zərif yağdır. Onun üçün də qızartma işləri siz qarğıdalı yağla, olsun günə baxan yağla eləsəz, heç bir problemi yoxdur, narahatçılığı yoxdur. Və mən sizə onu deyim ki, ola bilər mən də sizin kimi fikirləşərdim. Amma artıq mən elə bir gözəl bir istehsalata çalışanda mən orada gördüm bu üsulu və illərdə artıq mən də bu üsuldan istifadə edirəm. Yağ biraz isinsin. Və mən əti qarışdırım ki, ət yumurlanmasın. Yəni, bu xoreyi az bişirmək mümkün deyil. Çox gözəl dadlı xoreydir, həqiqətən də. Məsəl üçün, mən bilirəm ki, Naxçıvan tərəfdə, Naxçıvan Ordubad tərəfdə badımcan dolmasının ətinə hətta ləpə qatırlar. Ət otu var, onu qatırlar. Biz isə Bakıda yox, biz reyhan əlavə eləyəcəyik. Və mən yavaş-yavaş badımcanları düzürəm bura qazana. Və mən sizə deyim ki, mən niyə bu üsulu xoşlayıram? Badımcanı yağda qızartmaq üsulu. Mən əvvəl pörtürdüm, bir neçə saat saxlayırdım bir ağır, deməli, quruzun altındakı içinin acısı hamısı çıxsın. Amma o badımcan dolmasını necə bişirirdimsə, yəni mən pis bişirmirdim, amma məni bu badımcanın bu hissəsi qani eləmirdi. Bir balaca bərk qalırdı. Və mən bir dəfə bir yerdə, qəşək bir gözəl yerdə qonaq idim və həmin günü orada süfrədə badımcan biber dolması var idi. Və mənə çox maraqlı gəldi ki, yəni xanımın hazırladığı badımcan dolmasını mən ağzıma qoyanda gördüm ki, burası yum-yumuşayan, ümumiyyətlə hiss olunmur. Sual verdim, onda təyə mən nə bilirdim ki, mən nə vaxtsa belə bir aşpaz olacam. Dedi ki, mən badımcanı pörtmürəm, mən badımcanı yağda qızardıram. Və siz bilirsiniz ki, badımcan yağda qızarandan sonra həqiqətən də qəşək yumuşalır. Baxın, görün, artıq burada heç bir şey eləmək lazım deyil. Baxın, görün, bu qızarsın. Və mən mütləq qapağın örtəcəm və belə. Və məşğul oluram ətlə. Bizə lazımdır ki, qiymə yumru-yumru olmasın.
olmayacağı da maşallah. Ferit quyruqla soğanı elə çəkib ki, çok güzel bir görünüşü var içliyin. 1 kilo ətə mən indi bir xörək qaşığı duz əlavə eləyəcəm. Yanı bu qanuni bir şəkildədir. Ümumiyyətlə 1 kilo ətə 300 gram soğana bir xörək qaşığı duz, bir çay qaşığı istiot. Hər bir içi, yəni bu standart normadır. Bir xörək qaşığı, baxın görün, bir çay qaşığı istiot. Qorxmayın, acı olmur, hamısı yerində. Niyə ki, burada hələ quyruq da var, soğan da var. Yəni duzlu ola bilməz. Bir dənə həmişə ehtiyatlı olmaq lazımdır. Yarpaq dolması hazırlayanda qışda duzlu yarpaqla. Onun da yenə problemi yoxdur. Orada nə edirsiniz? Yarpağı yaxşı yuyursuz və salam şüttama. Bu burada bişir, bunlar burada qızarırlar. Mən yavaş-yavaş biberleri təmizləyim. Ət pişib hazır olana sonra ben keçid alacağım piroqa. Mən adətən, məndə evdə xüsusi bir belə şey var, biberin ortasını çıxardan. Bu qədər zədələmir. Və həqiqətən də bu dolmanın öz sezonu var. Yəni, məsələn, niyə payızda? Onda biber ətdə olur, qəşək. İndiki biberlər biraz nazidir. Ət pişir, qarışdırıram yenə. Yəni, burada şərtidir ki, ət çox yumru olmasın, dənəvər olmasın, xırda olsun qəşək. Bu uşağın maşının üstünü bağlamaq nə oldu? Bu da bir dənə girinci qalıbı, bir dənə maşının əlində. Dədəm vay. Bu bişir. Bunlar qızarır. Yəni görürsünüz ki, bunu suda pörtməyə ehtiyac yoxdur. Niyə? Çünki qızarıb və hazır vəziyyətə düşənə qədər artıq badımcan yumuşaq olur. Bu belə, mən də işimi davam eləyirəm. Sizə baş sponsorunuz Final Mətbəx Yağı haqqında danışmaq istəyirəm elə mətbəx verilişimizdə. Final Mətbəx Yağı ilə uzun illərdə əməkdaşlıq edirik və bizim mətbəximizdə bişən yeməklər Final Mətbəx Yağı ilədir. Final Mətbəx Yağı elə bir yağdır ki, marketə gedib müxtəlif növ yağ çeşidləri almağa gərək yoxdur. Bir Final Mətbəx Yağı bunların hamısını özündə birləşdirir. Həm şirniyyatlar, həm yeməklər. Elə səhər yeməyində də Final Mətbəx Yağından istifadə edə bilərsiniz. Yeni 450 qramlıq qablaşdırma da mövcuddur. Final Mətbəx Yağı. Ürəklə bişir, ürəklə ye. Sizə sponsorumuz Aura'dan danışmaq istəyirəm. Dostlar, Aura sadəcə kağız deyil. Bu boş-boşuna deyilməyib. Aura'nın biz mətbəximizdə, ümumilikdə evimizdə ən yaxın köməkçimizə çevrilib. Aura mətbəxdə bizim həqiqətən köməkçimizdir. Həm yemək bişirəndə, həm təmizlikdə. Yemək bişirəndə, aşı dəmləyəndə, daha sonra mürəbbəni bişirəndə, daha sonra göyərtini qurudanda bir-bir-bir saylamaqla bitməz. Sil, hoxdur, qurula. Su dağılıb, düzdürəm. Bu formada bir dənə belə çəkirsiniz, başqa bezlərə ehtiyacı qalmır. Aura kağız dəsmalları evinizin hər küncündə sizin köməkçiniz olacaq. Aura, sadəcə kağız deyil. Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura və Kristalex Qab Yuyan Maye. Biz reklamlardan da qayıtdıq, Fərid hələ də yoxdur. Və mən nə edirəm? Badımcanları çevirirəm. Və mən davam eləyirəm qızartmağa. Ona görə deyirəm ki, yəni bu dolmada mən zamanət verirəm. Dolmanı duzlu suda pörtüb, sonra ağır bir şeyin altında saxlamağa ehtiyac yoxdur. Yəni inanılmaz bir nəticə alınır.
Mən bura əlavə eləyirəm sarı kök, bir çay qaşığı. Baxın görün. Bilirsiniz ki, sarı kök həm xeyri var, həm də gözəl ətri. Və mən bura əlavə eləyirəm dolu olmayan çay qaşığı darçın. Ona görə ki, xörək 1-2 dəqiqəyə artıq hazırdır. Kaş ki, kameralar, televizor buradakı sizə ətirləri çatdıra bilərdi. Çox gözəl, inanılmaz. Və mən indi reyhanı tez doğruyum ki, ət yağa düşəndə çox qurutmayaq. Reyhanın əlavə eləyim. Yəni, yenə vurğuluyuram, əziz tamaşaçılar, göyün əlavə olmağı sizin zövqünüzə baxır. Yəni, mən bu dolmanı necə vaxtı ilə bəyənmişəmsə, qaynanam necə hazırlayırdı və artıq birinci dəfə deyil, mənim süfrəmdə hazırlayıram və uşaqların xoşuna gəlir, razı qalırlar dadından. Yəni, bir problem yaranmır. Fərid nə həşə qaydasındadır. Zəng eləyəndə bəlkə nə seyraq olsun olub. Maşın cəryandadır da. Baho! Neçə voltdur cəryan maşın? Orxan. 3 fazla, vay dedən vay. Siz saxlayın verilişi, gələk baxa görək də. Hər şey qaydasındadır ya yox orada. Onu gərək tək bıraxmazdınız da. Görəsən, onu kim başına saldı o tok maşını almağa? Girinc giriftar qalıb onun əlində o maşının. Ay uşaqlar, zəng gülün, baxın görün haradadır. Ema xanım. Ay, bəli. Mən buradayım. Abla, gəl da. Ürəyimi yedim, elə bildim ki, orada səni cəriyan var. Maşınımın dalıyla danışırdı. Həri. Hə, laf ya. Maşınımın dalıcını üç danışıram, sənin də dalınca danışıram. Gəl bura. Dalını niyə danışıram? Dumay ayı belə aydı da tutmaq olmur. Bir dənə yağış yağırdı. Hə. Mən də maşını cəriyana qoymuşam, bitsin burada. Hə, orada tok var, açıqdadır. Dedim, mən su ola, cəmatı tok vuradı, indi şey olar, nəsə eləyərdim. Səni tok vurmasın, o maşına kimsə yaxınlaşmır ki, onları tok vursun. O torpaqlama eləmişəm də, heç kimi tok vuranməz. Yəni, çox güvənlidir. Emma xanım. Ay, can. Məlişə yoldaşım təşəkkür göndərdi sizə ki, Praqa tortuna görə. Halal xoş olur. İnan Allah, qoydu qaba, yalnız özü yedi, axıra qədər. Praqa tortuna görə mən... Ən gözəl ustadan təşəkkürümü aldım. Deməli, bizim operatorımız Orxanın bibisi çox güclü çirniyyatçı olubdur, özü çalışıb. Hə, bilirəm, eşidmişəm. Və mənim üçün ən böyük qiymət sırf həmin xanımın adından oldu, tərəfindən oldu. Baxın, beləcə sizə yazdım. Qayıtıb ki, çox unikal Elmirə xanım. Elmirə xanım, onun öz üstün şeyini elə eləmişsiniz. Şikoladın. Super idi. Və bax, bizim badımcanlar artıq... Tort istəyirəm. Nə istəyirsən? Yenə tort istəyirəm. Fərqli elə tortlar. Və indi badımcanlar soyanda mən sizə söhbət nədən gedirdisə, mən sizə onu... Deməli, nümayiş eləyəcəm. Çox əla oldu. Emma xanımın özü də dostlar, indi bilmirəm, darçın vurdu yoxsa yox. Darçın vurur. Vurduz darçın. Vurmuşam. Çox bəyənirəm də Emma xanımın ucbaşı. Mənə nə qədər xoşdur bunu eşitmək. Və mən yenə deyirəm ki, Allah qaynanama rəhmət eləsin. Allah rəhmət. Mən qaynanamdan... Sən bir dəfə rayondan gələndə, bir sən nə gətir? Qəşək qoyun əti, bir kilo. Beş problem. Qaynanamın səbzili bozbaşını bişirəcəm, verilişdə. Həqi, Allah haqqa. Gəlin əftə eləyərəm. Səbzili bozbaşı nədir? Yəni, orada kəvərdir, keşin. Biz elə nefsalanla eləyirdi, hə? Hə? Qaqras alça da var. Biz ona səbzi qoruma deyirik. Yox, səbzi qoruma başqa şey. Biz elədir də, yəni, biz də səliyanlılar, nefsalanlar bişirir. Və mənim əzizlərim, sizə quzu kəsərəm. Baxın, görün, artıq ət
yağa düşür. Ve ben biraz bunu xırdalayım. Əlcəylə göğərti doğramaq. Bunu bırakacaq da. Bir dakika açın, bir dakika açın. Reyhan kompotunu vaxta gəlir. Onu da eləyərik. Söndür, söndür atın altın. Hə. Bunu da saxlayaq bəzəyə. Emma xan, quyruq çox olmuyor. Yox. Bax, gör, mən ora başqa yağ vurmamışam. Yağ var orada. Hə, öz yağına pişdi. Hə. Öz yağına pişdi da. Yəni burada... Ay, sənə qurban oğlum. Mən elə bir ustaların yanında işləmişəm. Burada bir başqa söhbət olabilir. O mənada demədim. Darçının... Elə bildim, iyi çox gəldi, amma ət də bir kilo da xey. Bir kilo da ət. Orada, buna bax. Artıq aşırı burada yağ yoxdur. Və belə deyim, kim ki quyruq xoşlamır, belə bir məqamda var. Kim ki quyruq xoşlamır, bir kilo yağın norması, bir kilo ətə aiddən yağ vurulur. 200-250 qram. Və əyəm kimsə ətə quyruq qatmasa problem yoxdur, yəni ki, o sizin öz işinizdir. Deməli, siz yağı ya 200 ya 250 qram yağ ala bilirsiniz. Və mən bu yağdakı qarğıdalı zeytunlu yağdır. Badımcanı ki, qızartdım. Mən hələ indi biberləri bir-iki tərəf oradan bildim. O tərəf bu tərəf toğlayacaq. Yəni, bax, işlətdiyim yağ budur. Artıq burada yağ yoxdur. Hazır yanında vardı çiyəliydə. Yox, mütləq gərək o bişmişin. Üzür istəyirəm. Tay, sənsən də. Mən sizə hədiyə edə bilərəm bunu, buyurun. Təşəkkür edirəm, mən hələ iş görürəm. Davam edirik dostlar. Artıq Emma xanım bütün tərəvəzləri elədi. Yalnız pomidor qaldı. İndi isə pomidorun Emma xanım içini çıxardacaq, mən bildiyim kimi. Bunun sonra üstünə atacaq, yoxsa? Yox, biz indi piroqu rahlayaq. Hə, piroq eləyək. Yəni, amma bunu da xatırlama eləyim, niyə el elədim? Deməli, həm biberdən onun öz ətri gözəl gəlir, həm də bu yağdan. Mən o yandırmamışam, ya. Nə tərə yandırmamışam? Allah haqı yazmaz. Səni qıta-qıta doğrayaram. Mən elə bilirəm ki, o peç soba ucu istidir. İnan Allah haqı, üzr istəyirəm. Bəyən maşının da yanına getdim deyə, yadımdan çıxdı qaldı. İndi yadıma düşdü. Mən sənin yerində olsam, bir nə lift düzəldərəm, maşını gətirib qoyaram bura. Almanya ilə otel var da, qaldığın nömrəyə maşını çıxardırsan. Üzr istəyirəm, Emma xanım. İki dəyə qazacaq da, narahat olmayın. Mən sizə ona görə çox kömək eləyəcəm. Şəkər bizə nə qədər... Bir dəqiqə deyən, heç nə əl vurma. Pomidoru zəhmət olmasa yerinə qoy. Zəhmət olmasa, hə. Ay, sağ ol. Və mən... Üzr eləyim, mən baxıram. Adəti üzrə quru ərzaqları qarışdırıram. Çiyələk piroq üçün bizə lazım olan ərzaqlar. 300 qram un, 1 qaşıq yarım, yəni paçka yarım kabartma, 1 paçka vanil, bizə lazımdır 120 qram duru yağ, bizə lazımdır 200 milli süt, 2 yumurta və gedən qədər çiyələk. Burada 500 qram çiyələk var. Deməli, unu, kabartmanı mən qarışdırıram. Bu vacibdir və mən bunu əliyirəm. Bu vacibdir. Emma xanım, ələməmiş unu istifadə eləmək olur, yoxsa mümkün deyil? Onlar təmiz olur da indi. Onlar təmiz olur, amma un mütləq ələnməlidir. Onda elə bil ki, bişən keksdir, piroqdur, daha qəşək olur. Keçirəm ikinci məqama. Bugünkü piroqumuz bişəcək. 22 dairədə olan qabda. Zəhmət olmasa yağı verə bilərsən mənə. Və bizim studiyada mən tortun ovuntusunu saxlamışam. Deməli, ballı tortun ovuntusu. Mən həmişə sizə deyirəm ki, ballı tortuvuzun qıraqları qalanda blenderdən keçirdim belə və biz bunu saxlayırıq burada. Mən bunu niyə eləyirəm? Baxın, görün ki, biz piroqu kəsəndə piroq rahat bizim əlimizə gəlsin. Qabı da hazırladım. Yağlayıram ovuntu ilə.
kimin evində ovuntu yoxdur, mən sizə belə bir məsləhət görərdim. Müxtəlif piçeniyaları alın, blenderdən keçin. Niyə? Piçeniyalar ətirlidir. Day, bəd ayaqda suxari. Bu 100% zamanətdir ki, piroqu kəsəndə qıçanı rahat götürürsünüz. Formam da hazır. Formanı qoyuram bura yanıma və mən keçirəm yumurta ilə şəkərə. İki yumurtanı sındırdım. Dostlar, hazırda biz verilişimizi davam etdiririk. Hazırda bizi canlı izləyənlər də var. Onları da salamlayıram. Yumurtanı biraz açandan sonra mən bura əlavə eləyirəm vanil. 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 Bunu niyə eləyirəm? Kimin ki həssaslığı var yumurtanın iyisinə qarşı. Siz yumurta ilə şəkərlə vanili bir yerdə çalsanız, o problem yaşanmayacaq. Və bura əlavə eləyirəm şəkəri. Və bu kütlə ağarana qədər, artana qədər biz bunu çalırıq. Elmirə xanım, sizə salam göndərirlər. Çox sağ olsunlar. Həqiq deyirsən? Həqiq, bu qoşmuşam. Bax onu. Mənim təsözüm yoxdur sənə. Bəyəqdən olacaq. Sən çox dəcəlsən. O yoxluyurum. Sevimli ləzzət. Ay, salam sevimli ləzzət, salam. Salam. Və hardan canlı gedir? Bu TikTok'dan. Almanya'dan salamlar, Elmirə xanım. Yəni, Elmirə xanımdan böləcəyik. Deyir ki, canlı yayında kim nə atsa böləcəyik. Elmirə xanım, bir də hədiyə atdılar ona görə. Quru hədiyə nə inirəm mən? Mənə pul lazımdır. Pul atın. Qəşək duxu lazımdır. Nə gözəl. Türkiyədən salamlayırlar bizi. Veriliş yaxdan çıxdı. Biz verilişin çəkilişindəyik. Veriliş hər həftənin bazar günü, bildiyiniz üçün mənim süfrəm ayrı-birdə yayımlanır və bu gün sizin üçün biber, badımcan dolması, belə el arasında üç bacı dolması bilər. Onu hazırlayırıq, elə mövsümüdür və Elmirə xanımdan qəşəng çiyələkli piroq reseptidir. İki yumurta, bir paçka vanil, 200 qram şəkəri ağarana qədər çaldıq. Bura əlavə eləyirəm. Duru yağ. Bura əlavə eləyirəm. 200 milli süt. Bu biraz fərqli nəsə oldu keks, Ümmü xanım. Həm şəkillərdən deyil, adı deyil. Və mən bunu çox yox. Bilirsiniz ki, bunu çox çalanda bunun köpü yatır. Bax belə. 1-2 dəqiqə. Gəl mənə kömək elə. Gəldim mən. Bir dənə qaşıq götür orda, zəhmət olmasa. Eyni istiqamətdə mən bu xəmiri qarışdırıram. Çox gözəl, havalı bir xəmirdir. Bunu niyə balaca eləyirsiniz? Çox eləmişsə, havası yatmasın. Ona görə, bəli. Qalan unu da hamısını törək bura. Mənim əzlərim, yadınızda saxlayın ki, tutalım ki, mən yazıram 22 darə, düzdür. Amma siz bunu biraz enli qabda eləsiniz, onda sizin piroqunuz bir balaca hündür olmayacaq. Və mən davam eləyirəm. Yazdı ki, Elmirə xanımın sayəsində bir nəfər yazıq. Evdar xanımların çoxsu yemək pişirməyi öyrəndi və çoxsu biznes açdı. Halal xoşları, neynim, nə deyim valla, halal xoşları. Elmirə xanım çox şey elədi insanlara. Yəni, görsünüz sizi necə? Nə olur, o biznes açanlar bir dənə qəşək... Dəşir atın Elmirə xanıma. O qəşək bir dənə duxular var, ondan alın. Məsəl üçün, düzdür, mən bəyəndiyim duxular çox bahadır. Amma nə olur, mən də sevinərəm də. Amma halal xoşları. Görsünüz, insanlar Elmirə xanım sizin elədiyiniz yaxşılıqları dəyərləndirirlər. Quzu kəsərəm hamısına. Və yenə vurğuluyuram ki, qabın dairəsi olmalıdır 22 santı. Əyəm siz bunu iri eləsiniz, onda deməli, siz ərzaqları artırmalısınız. Uzaq başı mənə direktə yazın, böyük ölçülü qabın mən sizə ərzaq miqdarını deyərəm. Məsəl üçün, biz keçən verilişdə Praqa tortu hazırladıq. Fərid orada yaxşı sual verdi.
ki Elmirə xanım, mən bunu böyük eləmək istəsəm, ha, onda neyin eləməliyəm? Dedi ki, heç nə eləmə, yəni böyük olmaz. Yəni o kirə balaca bişir. Həqiqətən də o tort böyük olmamalıdır. Soda Elmirə xanım Kanadadan salam göndərirlər. Dillər Kanadada biz Elmirə xanım reseplərlə bişiririk. Görürsünüz dostlar, Elmirə xanımın resepləri Kanadaya gedib çatıb. Daha sonra bizi hardan izləyirsiniz, yaza bilərsiniz. Elif Zaidov kızının ad günüdür. Təbrik edirik. 2 yaşı olur Rayanın. Təbriklər. Özümə o verilişlər olur da vaxtı təbrik verilişləri. Ona afaranlara oxşadım. Emma xanım bunu həmişə fırır ki. Yavaş. Bunu... Sındırarsan ne qabını? Yox, Allah haqqı. Da bir dəqiqə. O... Hə, bəs də mən elədim. Hə? Allaha and olsun. Dədəmin görünə and olsun elədim. Yaxşı. Həyəcanlanıram hep. Bir gün görəcəksin ki, şıbbıltıdan yerə gəldi. Allah eləməsin, Allah eləməsin. Əsəbləşmə. Hay Allah. Emma xanım, mən TikTokda görmüşəm, bunun başlığını turş eləyirlər. Nə sirkə düzəldirlər. Sən eləyərsən, indi yığaram, hamısını aparıb evdə eləyərsən. O çələyin orasını atmayın, hayfdır. Oo, Hacı Qarasan, ey sən. Hacı Qara özdə. At da qoydu mənə. Sənsən də, yadındadır mantıda nə tər sanıyırdın kündələri. Adını da qoydun ki, kündə sanıyan deyil Emma xanım. Və mən çiyələkləri bax bu cür nə düzürəm piroqun üstünə. Bundan artıq qalır da, yeyə bilərəm. Oradakı yaxşı dönüm, mən o ayrı-ayrı şeylər. Bu sənin başına dönüm. Of, ver o yaxşı olmayanı ver mənə. Bunlar əzidi. Bura baxın. Amma yaxşıdır bu. Yox, qaytarma. Yanı nə vaxtsa sənin oğlun, bax belə dəcəli eləyəndə sən təəccüblənmə. Alixanın ad günündə ona təbrik edirəm. İsveçdən salamlar, bütün İsveçə salamlar, İsveçə. Möhbüb adlı bir nəfər dedi ki, mən ətir alaram Zeyma xanım. 400 manat da ha, bax bu başdan deyirəm. Paddelkası da yoxdur. Və bizim çiyələyimiz yerində. Həqiqətən bu gün çox dadlı gündür bizim üçün. Həm adi gündür nəyə görə? Adi gün deyil, yəni çox dadlı gündür deyərdim. Bu çiyələyin piroqu, özdə bunu isti-isti yeməzlər. Mən əvvəllər belə şeyləri isti-isti yedim, çox səhv edirdim. Artıq səhvimi anladım. Mən səhifəmdə ətli piroq paylaşım eləmişəm. Və mən bir dəfə, yəni ümumiyyətlə tamaşaçılarımız elə bilər ki, Elmirə xanım heç vaxt səhifə yol verməyib. O qədər səhiflərə yol vermişəm ki, ona görə indi bacarıram ki, bacardığım qədər düzgün məsləhət verim ki, həmin olar səhiflər təkrar eləməsin. Bir gün bir ədəb ərkanla bir ətli piroqu bişirmişəm, gətirib qoymuşam sizi. Yox, onu başladım isti-isti kəsməyə. Vay, dədəm var. Bu ən pis şeydir, isti tortu və isti piroqu kəsmək. Amma biz indi bir dəqiqə ara veririk, ayrı-bədə reklamlardır. Mən də bunu qoyum sobaya. Qoyun sobaya və davam eləyəcək. İndi biz davam eləyək TikTokda. Sizə baş sponsorunuz Final Mətbəx Yağı haqqında danışmaq istəyirəm elə mətbəx verilişimizdə. Final Mətbəx Yağı ilə uzun illərdə əməkdaşlıq edirik və bizim mətbəximizdə bişən yeməklər Final Mətbəx Yağı ilədir. Final Mətbəx Yağı elə bir yağdır ki, marketə gedib müxtəlif növ yağ çeşidləri almağa gərək yoxdur. Bir Final Mətbəx Yağı bunların hamısını özündə birləşdirir. Həm şirniyyatlar, həm yeməklər. Elə səhər yeməyində də Final Mətbəx Yağından istifadə edə bilərsiniz. Yeni 450 qramlıq qablaşdırma da mövcuddur. Final Mətbəx Yağı. Ürəklə bişir, ürəklə ye. Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura və Kristalix Qab Yuyan Maye. Reklamlar bitdi dostlar, verilişimiz davam edir. Bizim piroqumuz içəridədir. Bir dənə mən o piroqa baxım. Dəymə, açma. Yox, çəkib belə baxam mərə. Valla qorxuram səndən. Yox, belə baxıram. Hə, bax. Pişir, əladır, köpür yavaş-yavaş. Nəsə bu köpüşkəli piroq olacaq və Emma xanım pomidorların, baxın, qapağın dolma üçün hazırda bu formada yəni, açır. Yəni, mən niyə burdan kəsirəm? Burdan olanda elə biləsin ki, tavaya yığanda bunlar düppədüz qalır. Görünüşü yaxşı olur. Hə, həm də çox əzilmir. Belə yekə pomidor olmaz da, yəni. Niyə olmur ki? O səryan pomidoru olur ya, biz tərəfdə yekə. Burada əsas şərti odur ki, pomidor bərk olmalı. İndi o için suyunu atmayacaqsınız ki, ya? Yox, tökəcəm tavaya. Düzü, mən elə xoşlamıram. Amma mən tökəcəm tavaya ki, dolmamız tez bişsin. Siz artıq uca acımızı samınız. Və doldururuq için. Və gəldi bu proses. Sən Allah, bir damızı və dadına baxın. Allah haqqı qəşəkdir. Qəşək yox, möhtəşəmdir. Andıçmə ehtiyac var ki?
Get çörəyi gətir, qoy çörəyi arasını yeyim. Mən bilirəm. Yağla ağzına öpəcəm. Biraz o kağızdan ver. Buyurun. Baxın, görün. Yəni ki, mən dediyim bir məqam. Artıq badımcanın, bax, bu baş hissəsi var. Artıq yumuşaqdır. Badımcan qızarıb, hazırdır. Ət də hazırdır. Bizə nə lazımdır? Qaynara düşən kimi bir, belə deyək də, yarım saat biri-birinə iyi qarışsın. Və yıxsın ora. Və yığıram bura. Baxın, görün, yenə deyirəm, yağı dəyişdirmədim. Yəni, mən bilirəm onu. Mən artıq burada yağ işlənmədi. Görürsünüz ki, aytdan mən bizim gözəl yağımızdan istifadə eləyirəm. Mətbəx yağımızdan. Bugün ehtiyacı olmadı. Ne üçün ki, burada quyruq var. Və səliqə ilə mən bunları belə... Eva xanım, sizə yenə də salam göndərirlər. Təşəkkür. Bilək ki, ətir, yəni işi, nəsə kimsə artıq ətiri alır. Bir gün gəlim sizə qonaq. Rəsulla danışa-danışa sizdə canlılar çıx. Gör, 50 nəfər nədir? 5000 adam olacaq orada. Minimum. Artıq internet dövrüdür, dostlar. Gələcək internetdədir. Televiziya öz yerində. Amma internetlə televiziyanı inteqrasiya eləmək lazımdır. Biz Elmirə xanımın düz 3 il bundan əvvəl, 2 il yarım bundan əvvəl belə bir şey eləmişdi Elmirə xanımın Instagram səhifəsində. Və əziz tamaşaçılar, bax, fikir verin, mən necə olaraq... Sən alaq, bu gözəlliyə bax, ya. Həlbət ki. Bura bax, ya. Həlbət ki. Super. Badımcanlara bir də baxın, bir də dayanışına baxın. Ən acığım gedən şey odur ki, olsun kələmdə olması, yarpaqda olması, bükürlər, üstündə düyü, ət. Çıxır oradan, ə, ay Allah, çilifiyə oxşur. Bir də arada kiftə pişirir bəziləri. Kiftə bir sizlətir, olur, belə-elə bir buynuzlar olur böyründən. Heç nə, içinə doldurur ona görə. Adamın əti, elə etcək olar. Və hansının qapağı yoxdursa, və belə. Eyvə xanım, mən sizə kömək eləyim də, nə bu... Mənə nə kömək eləyəcəksən? Əlcək giyinim. Dolduraq da, bu vaxt gedir axı. Bir yerdə eləyək. Onsuz doldurmaq bir xüsusi bacarıq, tələb etmək. Bax, sən nəsə düz eləməyəcəksən, mən sənə dava eləyəcəm. Millətin içində məni xar eləmə. Elə şey yoxdur. Yox, sən üçün sual ver, mən sənə cavab verəm. Dava, net dava. Diyan, sən səhifəmdə sarımsaq turşumu görmüsən. Şeydə gördüm, YouTube-da. Belə qəşəcər gəlir. Mən dedim, hələ 1 kilo çoxdur, amma görsünüz. Yox, çoxdur elə axı. Yadındadır biz yeməkxanada elədiyə. Mən onda, orada biz bu sayıdır da. Mən dəqiqliklə yazdım əti. Ona görə mən bilirəm ki, bazarıq biraz çox olanda sənin biraz gözlərin iskra verir. Yox, elə şey yox. Hə, indi qaldı pomidorlar. Hə, eləyirəm. Pomidora yer çatmadı axı. Hə, ay, sağ ol. Şərti odur. Sən bilsən neynə? Yavaş-yavaş 16-ın yandır. Şərti şunu da kəsək. Hə. Əziz tamaşaçılar, həmişə sual verirsiniz ki, Emi xan, nətər olur ki, sizin pomidorlar əzilmir? Mən pomidoru yığıram badımcanların üstünə. Hə. Baxın, görün. Bax, belə, uy. Getmiş də, ha. Öldürərdim özümü, qoymazdım onu getməyə. Və həqiqətən də, əziz bəylər, xanımlar, mən zarafat eləmirəm. Dolmanı dolduranda həmişə nəzarət edin ki, təmiz olsun. Ay, bu göğərtidir. Gələn dəfə bunu pişirəndə, Emma xanım, sobada eləyək dediyiniz kimi. Soba daha məncə üstündür. Eləyərik. İndi piroqumuz orada olmasaydı, heç mən burada pişirəm. Mən sobaya qoyardım, onu pişirərdim. Piroqa bir dənə baxaq. Amma mən piroqu... Amma açma, ha, qapını. Ey, baxanım, piroq bu, nə bu idi oldu da? Baxın. Bura baxın, daşacaq, e? Yaxşı. Heç nə daşmayacaq, indi. Havası havalıdır. Və... Hayıf ki, verilişdir, sözümü deyə bilmirəm. Verilişimiz davam edir, piroqumuz orada pişir. Və əziz tamaşaçılar, əti mən çəkmişdim. Burada ola bilsin ki, xudmani az qalsın, xudmani. Amma qalmamalıdır. Əkdə, o çörəklə arasını doldurub yəzikdə, nəyə qalır ki? Heç bir problem yoxdur.
Ve ona göre mende pomidor dolması əzilmir. İndi bu xörək hamısı bir yerde bir yarım saat kaynara düşündən sonra bir yarım saat artık yemeği hazırdır. Studiyada çok mühteşem ətir var. Ət, darçın, soğan. Azərbaycan mətbəxi unikaldır. Mühteşemdir. Həmişə demişəm və deyirəm də. Mühteşemliği de oradadır ki, biz ətin içinə soğan əlavə eləyirik. Baxın, görün. Qəşəngdir. Bak, bu ət bilirsin, niyə qaldı? Hə. Ona göre ki, ben orada bir iki dənə badımcana biraz az koydum. Qorxdum ki, birden... Ama yani norması bir kilodur. Yani bir kilodur. Elə bir 50-100 gram arası ət qaldı. Ve Elma xanım pomidorun içindən çıxan o içliyi əlavə eləyir. İndi buranı təmizləyəcək. İçliyi əlavə eləyir bu yeməyin içinə. Yavaş yavaş doğrayır o elə bir tamat əvəzi. Bəli. Yağ vurulmayacaq da Elma xanım. Çünki dibində yağ var. Artıq hələ indi bu bişəndə ətin tərkibindəki olan da yağ çıxacaq. Və olacaq əntiqə. Çox gözəl. Biri yazır ki, ABD gedənməmişəm, nahar eləyənməmişəm və ən sevdiyim yemək burada bişir. Yəni biz hazırda canlı yayındayıq, yəni istəsəz torsu 5 manatdan. Neçə olur yemək? 5 manat? Hə, çox deyil. Sən də danışırsan. 10 manat yemək var. Onun elə bir dənəsi 10 manatdır. Hə, gidirsin. Mən də çox yemək 10 manata belə 5 manat. 10 manatdan taksi ilə göndəririk. Və davam edirik dostlar. Emma xanım, bişdi mi piroq? İndi yoxlayaq. Adətən mən belə-belə yoxlayıram. Bu da ikinci üsul. Çubuq qupurudur. O nə deməkdir? O deməkdir ki, bişdi. Yeməyimizə baxaq. Əziz tamaşaçılar, sizə elə gələ bilər ki, piroq çox hündürdür, hündürdür. İndi bir balaca yatacaq. Yox, əyəm siz belə hündür bunu istəmirsinizsə, deməli siz 24 darə qabıda bişirə bilərsiniz. Mən resepti yazanda yazacağım 22-24 darə, artıq seçim sizindir. Bu biraz qalsın, soysun, mən bunu biraz pudralayacağım. Bu bizim xörəyimiz. Xörəyin əsas məqsədi, baxın görün, pomidoru hazırdır. Babi, mən belə yoxluyuram, pomidoru hazırdır. Baxın görün, su tökməmişi, vamla bişir, artıq nə qədər də suyu çıxıbdır. Və biz nə inirik? Nə inirik? Mən istəyirəm bu biraz soysun ki, bunu kəsim, təqdimat edək. Gözləyə soysun, dostlar, yeni qoşulan tamaşaçılara bildirək ki, bugün biz üç bacı... El dilində deyirlər, biber, pomidor, badımcan dolması edirik və piroqun adı çiyələk piroqu. Çiyələk piroqudur, sadə çiyələk piroqudur. Çox qəşək bir reseptdir. Piroqun bir reseptin deyərdiniz də, zəhmət olmasın. Yiyim. Çiyələk piroqu üçün bizə lazım olan ərzaqlar. 2 yumurta, 200 qram şəkər, 200 milliqram süt, 120 qram duru yağı, 3 stəkan un, paçka yarım kabartma tozu, bir paçka vanil, yarım kilo çiyələk. Yumurta ilə şəkəri, vanili ağarana qədər çalırıq. Sonra biz bura əlavə edirik yağını, südü və çox çalmadan bir-iki abarut eləyir mikseri. Biz niyə çox çalmırıq ki, o çalınmış kütlənin köpü yatmasın. Kabartma ilə də onu ələkdən keçirdirik, həmin o halda əlavə olunur. 170-180 dərəcədə sobada konveksiyasız, yəni fansız biz bunu bişiririk. Ora qədər də mən qabı yağladım. Bizdə ovuntu var idi, tortun ovuntusu, onu tökdüm. Əyəm sizdə evdə yoxdursa, mən verilişin əvvəlində dedim. Piçeniya alırsınız, blenderdən keçirdirsiniz, həmin ovuntudur. Soruşarsınız ki, Emma xanım, niyə? Piçeniyan da tərkibində vanil var və xəmirdə də vanil var. Və siz piroqu yiyəndə eyni dad orada toqqaşma gedir, çox unikal bir şey olur. Gəldi xörəyimizə badımcan, biber, pomidor dolması. 1 kilo ət, 300 qram soğan, 200 qram quyruq, 1 xörək qaşığı duz,
bir çay kaşığı istiyot, bir çay kaşığı sarı kök, yarım çay kaşığı darçın. Yani bütün proses verilişdə... Darçın Emma xanım, hər adam vurmur axı. Artıq mən verilişdə üçüncü dəfə bilirəm, əsl orijinal reseptdə darçın var mı? O siz övgünüzdə biz bəyənirik belə yeyirik, yoxsa orijinalda var darçın? Yox, adətən indi bir sənətər yazırlar. Yazırlar ki, zövqə görə. Hadi, yani biz zövqə görə istəyən vura, yəni qanunluq deyildi. Yani. Qanunun yoxdur. Hı. Amma mən bunu Şamaxıda yiyəndə, mən gördüm ki, darçın özünə məxsus o ətə dad verir. Yani bir problemi yoxdur. Gözü o zaman pişsin, biraz da soyusun ve verilişi tamamlayaq. Çox pişirmirəm, niyə? Artıq xörək hazırdır. Biraz da qalsın. Bizə lazımdır ki, pomidor, bax belə diri qalsın. Gözləyə biraz da və yeməyimi soysun və təqdimatı eləyək. Sizə baş sponsorunuz Final Mətbəx Yağı haqqında danışmaq istəyirəm elə mətbəx verilişimizdə. Final Mətbəx Yağı ilə uzun illərdə əməkdaşlıq edirik və bizim mətbəximizdə bişən yeməklər Final Mətbəx Yağı ilədir. Final Mətbəx Yağı elə bir yağdır ki, marketə gedib müxtəlif növ yağ çeşidləri almağa gərək yoxdur. Bir Final Mətbəx Yağı bunların hamısını özündə birləşdirir. Həm şirniyyatlar, həm yeməklər. Elə səhər yeməyində də Final Mətbəx Yağından istifadə edə bilərsiniz. Yeni 450 qramlıq qablaşdırma da mövcuddur. Final Mətbəx Yağı. Ürəklə bişir, ürəklə ye. Azərbaycanda ilk dəfə olaraq oksikarbon texnologiyasıyla istehsal olunmuş Kristalex qabyuyan mayını təqdim edirik. Növləri çoxdur, limonlu növü, greyfurtlu növü və ilk dəfə olaraq qabyuyan mayələr arasında üzümlü növü mövcuddur. Qabyuyarkən başqa vasitələrə ehtiyac yoxdur. Kristalex varsa, sizin işiniz çox rahat olacaq. İndi mən özüm də burada qabyuyacağam və Kristalex'in necə yağ çözdüyünü sizə göstərəcəm. Kristalex, parlaq performansı siz də sınayın. Davam eləyirik. Bizim yeməyimiz bişdi, piroqumuz soyudu. Bəh, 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 bəh. Emma xanım, mən payımı bura qoy. Zəhmət olmasın. Sonra? Hamısının da sonrası yoxdur. Üç dənə də aynı yoxdur. İki. Təşəkkürlər. Yəbrə? İstəmirəm, istəmirəm. Yox. Pomidorun? Yox, yox, istəmirəm. Yaxşı. Burada var. Onda mən icazə ver, mən bir dənə servis edeyim. Tamaşaçılarımız görsünlər nə çıxartmışam ortaya. Bu bizim biberimiz. Bu bizim pomidorlarımız. Əziz tamaşaçılar, baxın görün. Yəni hamısı bitöydü. Əzilib söhbəti yoxdur. Yəni ki, mən çox istəyərəm ki, bugünkü məsləhətlərim sizə gərək olsun. Və siz ortaya, süfrəyə xoreyə gətirəndə bu cürünə bir mühtəşəm bir görüntü alınsın. Belə. Baxın görün, bu da bunun yağı. Elə Fərid Bəyğdan deyir ki, burada yağ, yağ, bura yağ ehtiyac yoxdur. Şəkər kirşanı səpirəm. İnanın ki, burada bir ətir var, çələklərin bir ətri çıxıb ki, çox və çox unikal. Artıq çələyin yetişən vaxtıdır, təbii. Bəli. Kəsirsiniz indi? Kəsirəm. Qoy soysun, rahat çıxarsınız. Bəli, bəli. Və mən istəyirəm ki, əziz tamaşaçılar, siz bir dənə bu xəmirin görüntüsünə baxın və yenə vurğuluyuram. Resept yazanda mən yazacağım qabın dairəsi 22-24 və məsələn, piroqdur. Əgər sizə bu hündürü qani eləmirsə, yəni çox hündür sizə gəldi, siz deməli nə inirsiniz? Siz 24 dairəli qabda bunu hazırlayırsınız. Xəmir unikaldır, düzdür, istidir. Mən indi biraz gözləyəcəm, bu soysun. Mən bir qıçasında kəsib, ona görə ki, mən verilişdən sonra mənim səhifəmdə verilişdə hazırladığımızın təqdimatı gedir. Və məsəl üçün bu mənim xoşuma gəlib və yaxın zamanda mənim süfrəmdən sonra mən səhifəmdə videosunu çəkib elə səhifədə də paylaşacağım. Çox gözəl, çox unikal. Belə biz gedək yeməyimizi yeyən mədəmiz gurulayır. Sağ olun, salamat qalın. Növbəti həftə yenidən. Mən istəyirəm
Mənim süfrəmdə görüşərik. Emma xanım da indi yanına çəyələyin, yanına çəyələkdən dekor edir. Belə dostlar, sağ olun. Növbəti həftə görüşərik. Baş sponsor Final Mətbəx Yağı, sponsorlar Aura və Kristalex Qab Yuyan Maye.